Gələn ildən Azərbaycan məktəblərində Heydər Əliyev dərsləri keçiriləcək. Yəni, fən kimi. Misal üçün, tarix, coğrafya, ədəbiyyat var idisə, indi Heydər Əliyev fənni dərs olacaq. Bəzi adamlar elə bilir ki, dərsin içində Heydərdən danışacaqlar. Ay qardaş, onsuz da elə dərsin giriş hissəsi, birinci səhvəni açırsan Əclaf Heydər, ikinci səhvəni açırsan Əclaf İlham, üçüncü səhvəni açırsan Valik Mehriban. Onsuz da bu var idi, onsuz da ki 48 saat yoxsa təkə institutlarda iş var. Hansı ki o üzrə də işləyirsən, yazı yazırsan elə bil, inşa yazırsan. Hər neysə, indi artıq nə olacaq gələn ildən? Riyaziyyat dərsi yox idi mu? Tarix dərsi, coğrafiya dərsi, ədəbiyyat dərsi, ingilis dili, alman dili. İndi nə olacaq? Heydər Əliyev fənni, Heydər Əliyev dili, Heydər Əliyev fənni dərsi olacaq. Həmçinin 2023-cü ildə Heydər Əliyevin adına pul buraxılacaq. Heydər Əliyev pulu. Pulun üzərində Heydərin şəkilləri olacaq. Yəni 2023-cü ildən yeni pul əskinasları olacaq. Yeni pul, pullarda dəyişiklik olacaq. Hamısı Heydər Əliyev olacaq. Amma bunların arzularına bax. Bunlar bunu edirlər, düzdür. Belə axmaq qərarlar veriblər. Qərarları zaten bugün veriblər bunlar. Bu qərarlar bugün prezidentin stolun üstə gəlib və prezident təsdiq edir. Bunlar nədən xəbər verir? Yəni ay ümidi olan insanlar, ümidləriniz qırılsın ha. Bax Putin də pis vəziyyətə düşsə, İran da pis vəziyyətə düşsə, Erdoğan da sonu gəlsə, biz hələ əbədi hakimiyyətdəyik. Yəni millətin bu bir şey deyil. Zaten de bilirlər bunların sonu çadır. Sadəcə millətin içindəki azadlıq ateşini söndürmək üçündür, üzərinə su səpmək üçündür. Heç narahat olmayın, bunlar boş şeylərdir hamısı. And ol Allaha mənası şeylərdir ki, bax, onu elə bir bu hava yaratmaq istəyirlər. Yəni bizim azadlıq günəşimizi söndürmək istəyirlər. Amma boş verin, mənası şeydir. Sadəcə ona hesablanır. Hətta görsə oğluna toy eləyir, güya toy adı altında. Ən başqa-başqa şeylər, mənası şeylər. Deyiləmədənəm Heydər Əliyev fənni. Ay fənninə girdirim sənin, ay adına, ay ölünün ruhuna, ay qəbrinə qabil sevənlər çiş eləsin sənin.